Bəşər tarixində sülh müqaviləsi şərtlərinin müharibədə məğlub olan tərəfin maraqlarına tam uyğun gəlməsi kimi bir hal olmayıb. Global Info az xəbər verir ki, bunu erməni filosof Mark Nişanyan deyib. O, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın sülh sazişinin Ermənistanın maraqlarına tam cavab verəcəyinə şübhəm yoxdur fikrinə münasibət bildirib. Müharibədən sonraki razılaşmalar bir mənalı olaraq qalib tərəfin maraqlarına cavab verir. Yəni, səsləndirilən fikir həqiqətə uyğun gəlmir. Ona görə də Qriqoryanın açıqlamasının iki mümkün izahı var. Birincisi odur ki, Ermənistan əslində sülh müqaviləsi imzalamaq niyyətində deyil. Çünki şərtlərin İrəvanın maraqlarına uyğun gəlməsi mümkün görünmür. İkincisi budur ki, Ermənistan hakimiyyəti Azərbaycanla münasibətlərdə özünü qalib hesab edir. Qarabağ təhvil verildi, məsələ bağlandı. Artıq münasibətlərdə sülh danışıqları gündəmdədir. Yəni, İrəvan Qarabağdan əl çəkməklə Bakı ilə əlaqələri əldə etmiş oldu. Hakimiyyət özünü qazançlı hesab edir, deyə Nişanyan bildirib. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.